Evler. Evin qiyməti haqqında indi sizə irəliyən dəqiqələrdə məlumat verəcəm. İndi ev haqqında, evin daxili haqqında məlumat vermək istəyirəm. Bu evin daxili giriş hissəsi. Bu bir koridor. Bu birinci mərtəbədə kanal izləyiciləri. Gördüyünüz kimi otaqlar geniş. Otaqlar daha genişdir, daha rahatdır. Otaqlar təmirlidir. Kondisioner belə var. Bu birinci mərtəbənin birinci otağıdır. Baxa da bilərsiniz. Dostlar, bu mətbəxtdir. Mətbəx də təmirlidir. Dostlar, onu da qeyd edeyim ki, evin satış qiyməti 140 min manata təklif olunur, real alıcı olsa, yəni cüzi indirim oluna bilər. Bu birinci mərtəbədə yerləşən ikinci otaqdır. Həm də bu otaq spalni kimi də gedir. Bu sanuzel və sanitar qovşağı. Yəni siz müştərilərin zövqünə uyğun olaraq tam təminlidir. İndi isə keçək ikinci mərtəbə haqqında ətraflı məlumat verəcəm. Gördüyünüz kimi yeri tam olaraq bahalı metlaqla. Metlaqlar vurulub, bu pilləkən sistemidir. İndi isə ikinci mərtəbə haqqında daha ətraflı və daha geniş məlumat vermək istəyirəm dostlar. Gördüyünüz kimi bu ikinci mərtəbəsi geniş bir koridoru var ikinci mərtəbədə. Bu bir spalni. Bu bayaq qeyd etdiyim kimi həyətin görünüşüdür. Otaqlar tam təminlidir. Bu ikinci mərtəbənin ikinci otağı.